BMT'nin ixtisaslaşmış təşkilatı olan UNESCO dil çeşitliyi ilə bağlı öhdəliyinə sadiq qalaraq hər il üzv ölkələrdən beynəlxalq ana dili gününü müxtəlif dillərdə qeyd olunmasını tələb edir və davamlı inkişaf üçün dil çeşitliyinin vacibliyini təkid edir. UNESCO təxminən 20 ildir dil çeşitliyini qorumaq və ana dili əsasında təhsil səviyyəsini yüksəltmək məqsədi ilə beynəlxalq ana dili gününü təntənənə şəkildə qeyd edir. Dil çeşitliyi dünyada təhdid altındadır. Orta hesabla dünyada hər həftədə bir dil onunla danışan mədəni və mənəvi dəyərlərlə birlikdə sıradan çıxır. Təhsil səviyyəsi ana dili əsasında yaxşı yüksələ bilər. Bunun əhəmiyyəti uşaq bağçalarında daha çox dərk olunmalıdır. Ümumiyyətlə, ictimai həyatda ana dilinin inkişafına xüsusi əhəmiyyət verilməlidir. Bu il UNESCO Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 70-ci il dönümündə bəyanat yayaraq dillə bağlı hər hansı ayrı seçkili ilə əlaqədar xəbərdarlıq edir və bəyanatın 500-dən çox dilə tərcümə olunmasını böyük sevinclə qarşılayır. Ümumdünya İnsan Hüquqları Bəyannaməsinin 2-ci maddəsinə əsasən hər bir insan irqi, dərsini, rəngi, cinsi, dili, dini, siyasi və digər əqidələri, milli və sosial mənsubiyyəti, əmlak vəziyyəti və digər vəziyyətlərinə görə heç bir fərq qoyulmadan hazırki bəyannamədə bəyan edilən bütün hüquqlara və bütün azadlıqlara malik olmalıdır. UNESCO həmçinin davamlı inkişafın əsas tərkib hissəsi kimi dil çeşitliyini vurğulamaq məqsədi ilə xüsusilə də davamlı inkişafın 4-cü təhsil hədəfində 4, 6 və 4-7 hədəflərinə mütəmərkiz olmaq üçün ayrıca bir gün təyin edib. Davamlı inkişafın dil çeşitliyi ilə bağlı hədəfi dünya vətəndaşlarının təhsilinə yardım etməkdir. Onlar bu vasitə ilə bir-birləri ilə mədəni əlaqə qurub daha yaxşı yaşamaq yollarını tapa bilərlər.